Zeytun bağları yağı, təbiətimizin sovqatı. Elmi cəhətdən sübut olunub ki, gündəlik rasyonumuzda istifadə etdiyimiz ərzaqlar sağlamlığımıza, yaddaşımıza, əhval ruhiyyəmizə və ömrümüzün uzunluğuna təsir eləyir. Belə bir qədim şərq deyimi də var. Nə yeyiriksə, oyuq. Ona görə də nə yediyimizə daha ciddi və diqqətlə yanaşmalıyıq. Bugünkü videoda sizə insan orqanizmi üçün ən faydalı 10 qidadan danışacağım. Əziz dostlar, Azərbaycanın ən çox abunəsi olan Maarifləndirici YouTube kanalını izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bu kanalda yalnız və yalnız insanlara faydalı məlumatlar verilir. Bu videoların daha çox insana çatması isə sizdən asılıdır. Videomuzu bəyənsəniz, şərh yazsanız və kanalımıza abunə olsanız, bu videolar daha çox insana çatacaq və daha çox insan bu videolardan faydalanacaq. 10. Yaşıl çay. Yaşıl çay ilk növbədə antioksidantlarla zəngin olmasıyla şöhrət tapıb. Həmçinin vitamin C mənbəyidir. Bunlar insan orqanizminin qocalmasını ləngidir. Dərinizin daha gənc və təravətli qalmasını istəyirsinizsə, hər gün yaşıl çaydan istifadə edin. Qandakı şəkərin miqdarını azaldan, həzm prosesini sürətləndirən və nizamlayan yaşıl çay, gününü televizor, kompüter qarşısında keçirənlər üçün də faydalıdır. Mütəxəssislər əmindir ki, onun tərkibində şualanmanın təsirini azaldan maddələr var. Siqaret çəkənlərə isə yaşıl çaydan istifadə xüsusi olaraq tövsiyə olunur. Çünki bu çay bronxları və ağciyəri təmizləmək qabiliyyətinə malikdir. 9. Qoz. Qoz təbiət tərəfindən bizə bəxş edilən faydalı nemətlərdəndir. Bitki mənşəli zülallar, C vitamini, yod və B qrupu vitaminləri ilə zəngindir. Mütəmadi olaraq qoz yedikdə ürək damar xəstəliklərinə tutulma riski azalır. Qalxana bənzər vəzin fəaliyyəti stabilləşir. Beyin yorğunluğu kimi problemlər aradan qalxır. Sinir sistemi xəstəliklərinə və depressiv əhval ruhiyyənin aradan qaldırılmasına kömək edən qoz yuxusuzluqdan əziyyət çəkənlərin də dadına çatır. Mütəxəssislər rahat yuxu rejimi üçün qozdan istifadəni mütləq sayırlar. 8. Bal. Vitamin deposu olan balın orqanizmə faydalarını saymaqla bitməz. İmmun sistemini gücləndirir, sinir sisteminə, həzm sisteminə, maddələr mübadiləsinə, qadın hormonlarının nizamlanmasına müsbət təsir eləyir. Yuxu problemlərini aradan qaldırır, səhərlər gümrah və enerjili olmağa kömək eləyir. Əgər allergiyanız yoxdursa, hər gün bir xörək qaşığı balı rasionunuza daxil eləyin. Bal nəfəs almanı asanlaşdırır. Bir sözlə, tənəffüs sisteminizin ən yaxın dostudur. Unutmayın ki, bal yemək ömrü uzadır. 7. Yumurta. Siyahıya yumurtanı daxil etməyim təsadüfi deyil. O, insan orqanizmi üçün vacib olan zülalların əsas mənbəyidir. Xüsusən, orqanizmi hələ inkişaf prosesində olan uşaq və yeniyetmələr üçün yumurta əvəz olunmazdı. İndiyədək belə bir fərziyə vardı ki, yumurta qan damarlarında xolesterolun yaranmasına səbəb olur. Alimlərin son araşdırmaları bu mifi yerlə bir elədi. Sübut olunub ki, yumurtadakı xolesterol orqanizmdə qalmır, amma tərkibindəki digər maddələr infarkt riskini aşağı salır, tromblaşmanın qarşısını alır. Qeyd edim ki, daimi yumurtadan istifadə qadın orqanizminə süd vəzi xərçəngillə mübarizədə kömək eləyir. Bir də unutmayın, daimi yumurta yemək bir oturuma altısını yemək anlamına gəlmir. Gün ərzində orqanizmdən asılı olaraq bir, uzağı iki yumurta yiyə bilərsiniz. 6. Paxlalılar. Asan həzm olunan bitki mənşəli zülallarla zəngin olan paxlalılara noxud, lobya, paxla və s. daxildir. Tərkibindəki dəmir, fosfor, kalium, manqan, yod və C vitamini olan noxudun əsas özəlliyi B qrupu vitaminləri ilə zəngin olmasıdır. Bildiyimiz kimi B qrupu vitaminləri sinir sisteminə çox faydalıdır. Noxudun tərkibindəki lizin maddəsi ürək damar xəstəliklərinin sağalmasına kömək eləyir. Qalxana bənzər vəzidə problem varsa, hökmən rasionunuza paxlalıları daxil etməlisiniz. Diyetoloqlar artıq çəkidən əziyyət çəkənlərə paxlalılardan istifadə etməyi məsləhət görür. Bu da səbəbsiz deyil. Paxlalıların həzmi zamanı orqanizm yüksək miqdarda enerji itirir. Beləcə, artıq yağlar daha çox yandırılır. Qədimdə Hippokrat bir çox xəstəliklərin müalicəsində yaşıl noxuddan istifadə eləyib.
5. Balıq. Balığın tərkibindəki zülallar asan həzm olunur və insan orqanizmi üçün çox faydalıdır. Balıqların içində ən dəyərlisi isə dəniz balıqlarıdır. Balıq əti yağ turşuları ilə zəngindir. Misal olaraq omega 3 və omega 6-nı göstərmək olar. Yağ turşularına dəmiri də əlavə etsək, bu maddələrin insan orqanizmi üçün əvəz edilməzliyini anlayarıq. Belə ki, bu maddələr insan orqanizminin ən əsas həyatı proseslərinə cavabdehdir. Balığın tərkibindəki yağ turşuları orqanizmdəki xolesterolun miqdarını azaldır. Tromboların kiçilməsinə səbəb olur. Ürək damar xəstəliklərinin həllinə 50% kömək eləyir. Alimlər həftədə ən azı 3 dəfə balıq yeməyi məsləhət görürlər. 4. Süd və süd məhsulları. Süd məhsulları dedikdə, südün özü ilə yanaşı kəsmik, şor, pendir, qatıq, qaymaq, ayran və s. nəzərdə tutulur. Süd və şorun tərkibində orqanizm tərəfindən asan mənimsənilən zülallar və yağlar var. Kalsiumla zəngin olan süd məhsulları sinir sistemini möhkəmləndir və sümükləri bərkidir. Bu yaxınlarda Amerika alimləri maraqlı bir şüarla çıxış etdilər. Onlar deyirdilər, süd təkcə uşaqlar üçün deyil, böyüklər üçün də vacibdir. Süd və süd məhsullarından istifadə həzm prosesinə kömək eləyir. Bağırsağın mikroflorasının bərpasında xüsusi rol oynayır. Gün ərzində 250 ml süd, yaxud süd məhsullarından istifadə etmək mədə və mədə altı vəzin sağlamlığı üçün vacibdir. 3. Dənli bitkilər. Bu qrupa düyü, yulaf, buğda, bulğur və s. daxildir. Bu qidaların əsas özəlliyi ondadır ki, onlar qida lifləri ilə zəngindir. Buğdanın tərkibindəki qida lifləri bağırsaqları təmizləyir, həzm sisteminin işini normallaşdırır. Dənli bitkilərdən mütəmadi istifadə bağırsaq xərçənginə yoluxmağın qarşısını alır. Bu bitkilərdən hazırlanan yeməklər qanda şəkərin miqdarını aşağı salır və piylənməyə qarşı ən mükəmməl vasitələrdən hesab olunur. 2. Pomidor. Xərçəng xəstəliyinin əsas düşmənidir. Onu istənilən formada təzə, mariant edərək, bişirərək, əzərək, mütəmadi şəkildə istifadə etmək tövsiyə olunur. Pomidorun tərkibində yüksək miqdarda mövcud olan likopin xərçəng hüceyrələrinin yaranmasının qarşısını alır. Pomidordan daimi istifadə zamanı orqanizm karotenlər istehsal etməyə başlayır ki, onlar da xərçəng hüceyrələri ilə mübarizədə əvəz edilməzdir. 1. Alma. Təbiətin bizə bəxş etdiyi ən xeyirli meyvədir. Tərkibində B1, B2, C, E, P vitaminləri var. Gündə bir alma yesəniz, sinirləriniz sağlam olar. Ürək damar xəstəliklərinə tutulma riskiniz minimuma inər. Alma immuniteti möhkəmləndirir, həzmi normallaşdırır, qan dövranını sürətləndirir. Uzun və gümrah yaşamaq istəyirsinizsə, masanızdan almanı əskik etməyin. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza dəstək üçün videonun altındakı like düyməsinə basmağı unutmayın.